Xanımlar və cənablar, Salitonda möhtəşəm loteriya başlayır. Bu loteriya 30 sentyabra kimi davam edəcək və sizi bir-birindən gözəl hədiyələr gözləyir. İndi isə sizə uduş fondu haqqında məlumat verəcəm. LED televizorlar, Apple AirPods Pro'lar, smartfonlar və smart saatlar, PlayStation 5 oyun konsolları, MacBook'lar, planşetlər və daha nələr və nələr. Kilim Mebel'dən divan dəsti, Mondi Mebel'dən qonaq otağı dəsti, Area Mebel'dən yataq otağı dəsti və ən əsası yeni Nissan Sunny avtomobili. Bu hədiyələri qazanmaq üçün Salitondan nağd və hissə-hissə ödənişli alış-veriş eləyin, etdiyiniz hər 300 manatlıq alış-verişdə bir loteriya kuponu əldə eləyin və qazanın! Loteriyanın nəticələri oktyabr ayında televizorda canlı yayında elan olunacaq. Dayanın! Hədiyələr hamıya çatacaqdır.